Eksimer lazer əməliyyatını kimə icra etmək olar? 18 yaşı tamam olan cavanlar, gözündə mənfi 10-a qədər və yaxud müsbət 6-ya qədər olan insanlara, astigmatizm müsbət və yaxud mənfi 6 dioptriyə qədər olan insanlara, mütləq göz dibi müayinədən keçən və göz dibində heç bir əks göstəriş olmayan insanlara və gözün ən ön hissəsi, biz ona buynuz qışağı deyirik və buynuz qışağının qalınlığı kifayət qədər olmalıdır ki, onun üzərində lazer işini apara bilsin. Eksimer lazer əməliyyatından sonra pasiyent mütləq səhərsi günü kontrola gəlməlidir. Bir həftə ərzində əməliyyatdan sonra gözə əl vurmaq, göz qapaqlarını qaşımaq, ovuşdurmaq qəti qadağadır. Gözə su dəməməlidir, saç yuyulmamalıdır, yulsa da baş arxaya yuyulmalıdır. Əməliyyatdan sonra bir ay ərzində sauna, basein, dəniz qəti qadağadır. Qalan da ki, heç bir əks göstəriş yoxdur. Yalnız infeksiyadan və travmadan özünü qorumaq. Və pasiyent təxmini 3 həftə ərzində, 3-4 həftə ərzində əməliyyatdan sonra mütləq damcı damızdırır gözünü.